Ben bu kapı dövüşünü tanıyorum be. Ama bu kapı hazırım. Buyur Fezail dayı. Şimdi de advokat getirim. Əziz qardaşım, saat 00:00 kirayəşinin vaxtıdır. Ev yəsinin tam ixtiyarı var ki, kirayını verməcəyə görə sizi evdən çıxartsın. Allah yaxşı hazıram. Verdi pulu. Salam əleyküm. Verdi, di get. Bəs mənim pulu? Salam verirəm, məndən pul istəyirlər. Müftəxorlar. Hara gedirəyə bu dünyanın axı, əziz qardaşım. Əziz qardaşım, sən bilirsən axı, mən uşaqlı ailələrə evi vermirəm. Amma o gün gördüm, gəlin bacımız elə bir avunvad olub. 9 ay sonra mənə sürpriz mi edəcəydiniz? Etmə. Eyləmə, haramdır. Yüklü deyil. Qız bütün gün evdədir də kökəlib, neyini yə? Məni qınama, sən kafirsən deyə elə bildim yenə haramçılıqla məşğul olursan, əziz qardaşım. Bax o lüstrü lampasını mən ağ rəng bağlamışdım. İndi sarı ışıq vurur. Gərək indi bütün lüstrüləri dəyişək. Heç dəxli var. Əziz qardaşım. Deyir ki, əxmi, hüquqi, binnəti, xacim. Yəni ki, qoxunun əcələ faydası yoxdur. Qorxu deyildi o. Sən qorxu nədir bilsəydin, qüsursuz gəzməzdin. Hədi yaxşı, get çimizdə qazalı. Bir dənə də nüansı demək istəyir. Gəlin aydan kira işinləri 2 ayı birdən alacağım. Niyə? Bilirsən mi, karantin mənə də təsir etdi. Əlim çox aşağı düşdü. O günləri oğlumu gördüm, gülab suyu içirdi. Olur da bilir. Aa, Fəzay, xeyirli olsun, aşağı maşını almışsın ha? Oyuncağı söyləyir. Hamdən gəlib təkərdin, nə mənim yerimdə saxlayıb uşaq. Yaxşı, gəlirəm. Kirayəşini gəlib sonra götürərəm də onlar. Fəzay da, sonra verərsən də oyuncaqla mən də oynayım. Aa, Fəzay, sən oradan qazarsan bu qədər pulu. Gözü olanın gözü çıxsın. Həkim deyə buyur. Gəldim. Sizə kirayəşin lazımdırmı? Hı, yenə bu. Salamın əleyküm, gözəl qardaşım. Nəsə olur, Fəzail dayı? Yox, əstağfirullah, heç bir nüans yoxdur. Sadəcə 4 saatdir sizin evdən səs gəlmir. Elə bildim ölmüşsüz, həkim çağırdım. Yeni kirayəşin axtarım mı? Həkim lazımdır, qardaş. Yatmışdım, qardaş. Ged işinlə məşğul ol. Get. Onda pulmu ver. Bu həkimlərin də dini imanı pul olubdur. Müftəxorlar. Əziz qardaşım, o gün bu evə bir cütlüyün daxil olduğunu gördüm. Özünüz evdə olmayanda evi kirayə mi verirsiniz? Etmə, eyləmə, haramdır. Nə danışsan, Fəzail dayı? Onlar mənim valideynlərim idi. Məni qınama elə bildim, harama haram qatırsınız. Başqa nəsə var? Tifarda misvar mar elə bil. Bəli, mar. Bax, indi gələk bütün tifarı sökək, yenisini düzəldək. Niyə? Əziz qardaşım, deyil ki, zənnabı qasbı, məşmələti füsun. Yəni ki, sən heç qırıq stəkandan su içərsən mi? Nə suyu? Zəmzəm suyu. Sağ ol, Fəzailə, sağ ol. Əziz qardaşım, bir nüansı da nəzərbə çatdırım. Gələn aydan kirayəşinlər qalxacaqdır. Həyat yoldaşım mətanət rəhmətə gedəndən sonra... İkimiz də birlikdə elə şey olmuyub da. Ölənlərimə rəhmət, ailənin bütün yükü mənə qaldı. Adı Fəzail, hardasa? Hələ də səsi qulağımdadır. Mənim də qulağıma gəlir, çağırır səni yuxarıdan. Fəzail, qalx yuxarı, tiz ol! Möcüzə! Yaxşı, Mətiş, səni bir də itirməmək üçün hər şeyə razıyam. Allah sənə rəhmət eləsin, mətanət xala. Nə deyirsə, adə? Ölüyə də rəhmət var, diriyə də. Kim deyir, gecə vaxtı gəlir. Bəli. Salamun əleyküm, mənim əziz qardaşım. Nəsə olur, Fəzail dayı? Əstağfurullah, heç bir nüans yoxdur. Sadəcə saat 00:01 oldu, kirayəşinin vaxtıdır. Səhər açılsın, mən gətirib verərdim də. Siz mənə də qınamayını, ev istəyən çoxdur ona görə. Qardaş, çıxırsınız da girin. Buy, hə, sən nəradan çıxdın? Get işinlə məşğul ol. Get. Qal bunda pulunu ver. Pul? Bux, bux, bux. Bunlar da laf ağ eləyib, tələbələr dilənçi olub, gedibdir, haram yollara məşğul olurlar. Zavro kimdir? Aa, əziz qardaşım, olmadı ki, sən evə təzə kirayəşinmi götürmüş? Sən kiranı bölmək üçün. Haramdır. Haq yeyirsən, haramdır, haramdır. Dayı, yoldaşımdır o məni. Hə, üzr istəyirəm. Gəlin, bacımızı saç-saqqaldan tanıya bilmədi. Məni qınama ilə bil, aboyda cızıq var. Nə cızıqı, hardadır? Aboyda cızıqı görmürsənmi? Bax, indi bütün otaqların aboylarını dəyişmək lazımdır. Niyə? Əziz qardaşım, deyir ki, bil həqqi həbibi, intomu əllim. Yəni ki, sev səni sevəni, sənə dəyər verəni. Nə daxlı var idi? Tövbə elə namaz. Yaxşı day, gecən xeyirə. Çox üzr istəyirəm. Bir dəqiqə, dəq gəlir mənə. Salam əleykum, moy daraqoy brat. Arendu, kirayəşin da. Padajdı, adına sukunduşku, moy daraqoy brat. Ya budu, atvetit tibə. Rusiyadan qohumum zəng eləyir. Deyir ki, kirayəşinin yoxdursa gəlim qaldım sizin evdə. Nə söyləyim buna, əziz qardaşım? Day, sənə zəng gəlir. Mənim, o bir nömrəmə zəng gəlir, bağışla. Salamın əleyküm, əziz qardaşım. Kirayəşini sonra gəlib götürərəm. Oldu, oldu, oldu. Alo. Əziz qardaşım, o bir nömrəmə niyə zəng eləməmsən?